Qarabağın azadlığı uğrunda canından keçən vətən övladları arasında 25 yaşlı Alı Həsənlinin də adı var. Füzuli və Cəbrayılın işğaldan azad olunması uğrunda döyüşlərdə iştirak edən qəhrəmanımız oktyabrın 20-sində şəhidlik zirvəsini ucalıb. Oğul itirmək çətindir, amma onların qanı yerdə qalmadı. Qanı yerdə qalmadı, prezidentimiz sağ olsun onların əməyini itirməyib, gördüğünüz kimi vatan uğrunda, Füzuli işğalının azadlığı uğrunda iki tane medalla təltif edilir. Vətən elə ailədən başlayır. Öz ailənə əgər hörmət qoyursansa, ailəni qiymətləndirirsənsə, vətənini də həmçinin. Əgər ailəsinə hörmət qoyurdusa, o vətənini sözsüz sevməliydi. Ailəyə ən yüksək dəyəri verirdi. Onun üçün ailə bəlkə də hər şeydən önəmliydi. Vətən müharibəsinin ilk günündə cəbhəyə yollanan Alı döyüş yoldaşlarının xatirəsində qorxmaz igid kimi qalıb. Həsənli Alı da döyüşlər başlayanda fəal iştirak edirdi, qorxmurdu. Son anına kimi, son gününə kimi, dəqiqəsinə kimi bizlə irəlilədi. Çox təəssüflər olsun ki, bir addımın söhbəti oldu da, bir addım bəlkə də tez atsaydı, bir addım geciksəydi, ya bir addım tez atsaydı, onu güllə tutmayacaq. Şəhidlər ölmür. Bu ifadə heç də təsadüfü seçilməyib. Torpaq uğrunda canından keçən vətən övladları qəlblərimizdə əbədi yaşayacaqlar. Samir Namiqoğlu, Ruslan Həsənov, Niftullah Məmmədli, Xəbərlər.